Ötən gün axşamdan başlayaraq Bakıda və Abşeron yarımadasında da küləkli hava daha doğrusu müşahidə olunur və küləyin sürəti bugün gecəyə doğru azalacaq. Bəs sabah 7 fevral seçki günündə hava necə olacaq? Bunu hazırda bizimlə Milli Hidrometeorologiya Bürosundan birbaşa bağlantı olan əməkdaşımız Günay Sevinç deyəcək. Günay, eşidirik sizi. Bəli, sabah 7 fevral bütün ölkə ərazisində prezident seçkiləri keçiriləcək. Vətəndaşlarımız həm Bakıda, həm bölgələrimizdə, həm də Azad Qarabağımızda, Şuşada, Xankəndində öz səslərini verəcəklər. Bəs maraqlıdır ki, seçki günündə istər paytaxt Bakıda, istərsə də həmin ərazilərdə hava necə olacaq? Bu haqda bizə hazırda məlumatı Hidrometeoroloji Proqnozlar Bürosunun aparıcı mütəxəssisi Leyla Mədətov verəcək. Buyurun Leyla xanım, efirdəsiniz. Fevralın 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək, havanın temperaturu günorta saatlarında 12-17 dərəcə isti olacaq. Bölgələrimizə gəldikdə əksər bölgələrdə əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, lakin 7-sində gecə və səhər bəzi dağlıq ərazilərdə qısa müddətli yağıntılı olacağı, qar yağacağı ehtimal olunur. Qarabağ və Şərqi Zəngəzur bölgəsində dağlıq ərazilərdə bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. 7-sində səhər yağıntılar tədricən kəsiləcək. Gün ərzində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Arabir duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi Aran rayonlarında 15-20 dərəcə isti, dağlıq rayonlarda 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti olacaq. Təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, biz ayın 7-sinə seçki gününün havasını da öyrəndik. Qaldı bir vətəndaş kimi sabah seçkilərdə aktiv və fəal iştirak etməyimiz. Bəli, bizim çatdıracaqlarımız bundan ibarətdir. Buyurun, söz yenidən sizdədir. Bəli, təşəkkür edirik sizə. Bəli, sabahki gün çox vacib, tarixi bir gündür.